Bir Azərbaycan kişisinin mənə qarşı artıq əskik danışdığını görməmişəm. Nə də mənə artıq əskik təklifi görmədim. Azərbaycanlı kişilərinə qeyrətli baxıram, çünki mənimlə qeyrətlə davranırlar. Bu sözləri əməkdar artist Yanarə Abdullayeva qonaq olduğu düzünə qalsa verilişində deyib. Xainləndə qadınlara tənqid eləyib. Həyatda məcburi heç nə yoxdur. Bizim xalqın kişiləri qeyrətli, vicdanlıdır. Kişi əsebləşib çıxıb gedə bilər çölə. Çöldə o kişi qız, qadın görməsə qaltoyuna pişi, çaqqalı vurub aparmayacaq ki arasa. Çıxıb əsebləşib yenidən qayda oğl evnə ortalığı qarışdıran isə qadındır. Ay qadın, sən axı çöldə nə işin var ki, kişi səni götürüb harasa aparır? Hə, niyə? Niyə axı sən özünü bu günə qoyursan? Mən bu cür qadınları qınamıram, onlardan ötərə ağlayıram. Niyə axı bir qadın keçillər altdan yuxarı və ya yuxarıdan aşağı baxmalıdır. Olmaz ki, çətin yaşayın, amma qürurla yaşayın və özünüzdən məqayət olun.